Assalamu alaikum, əziz və dəyərli izləyicilərimiz, sizlərə ekrana yaxın yerləşməyi və kanalımıza abunə olub videolar bəyənməyi tövsiyə edirəm. Sizə növbəti dəfə Rahim Əmlak olaraq şəhərin tam mərkəzində 6-cı paralelində Nizami metro stansiyasına yaxın məsafədə yerləşən həmçinin İzmir Parkı Statistika Dairəsi və Mərkəzi Parkın tam yaxınlığında yerləşən bir mənzili təqdim edirəm. Mənzilimiz gördüyünüz bu 10 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Yeni tikilidir, 240 kvadrat metr ümumi sahəsi olan 5 otağa düzəlmiş kubçalı, əla təmirli bir mənzil. Mənzilin həyət hissəsini və növbəti videoda isə mənzilin özü ilə sizə yaxından tanış edəcəm. Assalamu alaikum əziz və dəyərli izləyicilərimiz, sizə şəhərin mərkəzindən elit bir mənzil təqdim etmək istəyirəm. Mənzilimiz 6-cı paraleldə Nizam metro stansiyasının yuxarısında yerləşir. Həmçinin statistika dairəsinə, Kaspiyan plazaya yaxın məsafədə 5 otaqlı mənzildir. Təqdimata mənzilin qonaq otağından başlamaq istəyirəm. Mənzilimizin ümumi sahəsi 240 kvadrat metrdir. 4 otaqdan 5 otağa düzəlmişdir. Gördüyünüz bu hissə alçıpanla düzəlib. Yəni sənəddə burada qonaq otağı kimi nəzərdə tutulub. İstəyən adam oranı açıb yenidən qonaq otağına qata bilər. Mənzilin dediyim kimi ümumi sahəsi 240 kvadrat metrdir. 10 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir mənzilimiz. Mənzilimizin 4 eyvanı var. 2 sanuzel, isti döşəmə, kombi sistemi təchiz olunub. Mənzilimiz əşyalı satılır. Müəyyən əşyalar var ki, yalnız onlar götürüləcək. Elektronikanda bir çoxu qalır. Bu isə gördüyünüz kimi uşaq otağıdır. Otaqlar olduqca geniş və işıqlıdır. Dediyim kimi, hər otaqda eyvan var. Məhəmməd Naxçıvani küçəsi, elbirlərinsək 6-cı paralelini gördüyünüz kimi elit kontingent. Nizam metro stansiyasından çıxış kombi sistemi brend markalıdır. Mənzilin təmirinə söz ola bilməz, hər bir şey yüksək səviyyədə görülüb. İndi keçək mənzilin mətbəx hissəsinə. Mətbəx hissəsi belə olduqca genişdir, işıqlıdır. Gördüyünüz əşyaların 90% mətbəx hissəsində belə qalır. Mətbəx mebeli yeni yığılıb, olduqca keyfiyyətlidir. Yaxından gəlib tanışda ola bilərsiniz. Mənzilimizin yerləşdiyi yer, dediyim kimi, infrastruktur baxımından olduqca əladır. Bu isə mənzilimizin həyatıdır. Mənzildə aid, yəni mənzildə alan şəxs avtomobili pulsuz olaraq burada park edə bilər. Həyətin girişi yəni qapalı şəkildə, yəni təhlükəsizliyə yüksək səviyyədə cavab verir, qapalıdır. Yəni, yalnız sakinlər üçün rahat şəkildə girib çıxmağa icazə verilir. Gördüyünüz kimi hol hissəsi də olduqca genişdir. Keçək mənzilimizin qalan yataq otaqları ilə sizə tanış edim. Bu mənzilimizin digər və böyük birinci sanuzelidir. Sanuzeldə isti döşəmədir. Gördüyünüz kimi olduqca genişdir. Mənzilin digər yataq otaqları ilə sizi tanış edin. Bu isə gördüyünüz koridor hissəsi işıqlıdır, genişdir. Mənzilimizin digər uşaq otağı. Küçük kvadrat əzizləyicilərimiz olduqca geniş bir mənzildir. Və dediyim kimi, hər otaqda da eyvan var. Gördüyünüz kimi, statistika dairəsinə birbaşa çıxış, yuxarıdan Elmdar metro stansiyası. Nizam metro stansiyasına gedən yol. Sakit elit kontingenti sahibdir mənzilimiz. O
otaqda sizə tanışdıracağam. Bu isə uşaqlar üçün xüsusi quraşdırılıb. Burada böyük kondisionerimiz var. Hər otaqda demək olar kondisioner quraşdırılıb. Bu isə digər böyük yataq otağımız. Və buradan da 6-cı pavilyonun küçəsinə baxan növbəti eyvan. Digər eyvanlardan fərqli olaraq burada bizdə açıq hissəli də eyvanımız var. Buradan da çıxıb dediyim kimi belə baxa bilərik. Mənzilin yerləşmə yerini sizə bir daha belə də göstərim. Gördüyünüz kimi ətrafda bütün infrastrukturu var. Meyvə tərəvəz dükanından tutmuş Bravo və digər hipermarketlər də yaxında yerləşir. Gördüyünüz kimi sakitçilik tam yüksək səviyyədə qorunub saxlanılır. Qonşular da yəni olduqca mühribandır. Və əksəriyyəti belə deyim ki, vəzifəli şəxslərdir. Necə sizə sonuncu yataq otağını təqdim etmək istəyirəm. Bu isə sonuncu yataq otağımız və bu yataq otağında da bir sanuzel və bir böyük kladovka var. Göz genişliyini, şkaflar yığılıb və burada da bir eyvan və sanuzel. Mənzilin ümumi qiyməti mətn hissəsində sizlərə bildiriləcək. Bəli, əlavə məlumat üçün əlaqə saxlaya bilərsiniz. Real alıcıda qiymətdə razılaşma olacaq. Əlavə məlumat üçün dediyim kimi həm WhatsApp üzərindən, direkt üzərindən və zənglə sizlərlə bax əlaqə saxlaya bilərsiniz. Allah xeyirli, bərəkətli etsin.